Zəbur 74-cü məzmur. Asəfin maskeli. Ey Allah, niyə bizi əbədilik tərk eləmisən? Otlağının sürüsünə niyə qəzəbin alovlanıb? Yada sal keçmişdə satın aldığın icmanı, özünə xalq eləmək üçün azad elədiyin tayfanı, həm də məskənin olan Siyon dağını. Əbədi viranələrə doğru get, müqəddəs yerdə hər şeyi düşmən dağıdıb. Səcdəgahının ortasında düşmənlər nərə çəkdilər. Bu yerə zəfər bayraqlarını keçirtdilər. Sıx meşəni budamaq üçün balta qaldıran adamlara bənzəyirlər. Müqəddəs yerin bütün oyma işlərini baltalar və çəkiclərlə qırıb tökdülər. Sənin müqəddəs məkanına od vurdular. Adının sakin olduğu yeri uçurub murdarladılar. Bu xalqı biz birgə əzməliyik deyə düşünərək, ölkədəki bütün səcdəgahları yandırdılar. Heç bir rəmzimiz görünmür. Daha peyğəmbərimiz yoxdur. Kimsə bilmir biz nə vaxtadək belə qalacağıq. Ey Allah, nə vaxtadək düşmən səni söyəcək? Yağı əbədilikmi sənin adına küfr eləyəcək? Axı nə üçün əlini geri çəkirsən? Çıxart qoynundan sağ əlini, onları məhv elə. Ey Allah, əzəldən padşahımsan, yer üzünə qurtuluşlar verirsən. Sən dənizi öz qüdrətinlə böldün, dəniz əjdahalarının başlarını əzdin. Sən Livyatanın başlarını əzdin, onu çöl heyvanlarına yem elədin. Sən bulaqlar açıb, sellər axıtdın, həmişə axar çayları isə qurutdun. Gündüz də sənindir, gecə də sənin. Ayı və günəşi sən yaratmısan, sən quru yerin bütün sərhədlərini qoydun, həm yayı, həm qışı yaratdın. Ya Rəbb, unutma, düşmən səni söyür. Sənin adına axmaq bir xalq küfr eləyir. Öz qumrunun canını yırtıcılara vermə, məzlumlarının həyatını əsla unutma. Özün bizlə bağladığın əhdə bax, zorakılıq yuvaları ölkənin hər zülmət yerinə dolub. Qoyma əzabkeş yenə də rüsvay olsun, qoy sənin adına məzlumlar və fəqirlər həm doğusun. Qalx, ey Allah, mübarizəni apar, unutma ki, axmaqlar həmişə səni söyür. Düşmənlərinin səsini, əleyhdarlarının daim yüksələn vəlvələsini unutma.